bazı sendime miydi? Baba var mı bu alemde? Baba sendime miydi? Baba var mı bu alemde? Ecrim kaldı bu yerde. Baba izde ki bakeksem. Ecrim kaldı bu yerde. Çığında icat kılgan idim. Şundan beri bu naqşa bütkül Uyghur
sənət müxlislərinin hayatına, arzu ümidlərinə, xoşallıqlarına, həm turmuşuna həmrəb olub gəldi. Mana aradan 25 yıl ötkəndikən bu naxşını mən əsli variantı boyunca qayta bütün Uyğur sənət müxlislərinə soğuq qıldım. Ümidim şu ki, bugünkü yaşlarımızdan aynı devirdeki bir evlat, aşı ot yürek yaşlarımızdan arzu ümitlerini, en bu iyisini saklaşını, samimi ümit kılıçtım. Hürmet bilen,